Salam əziz beşincilər, yenidən Azərbaycan dili dərsində sizinlə birlikdəyik. Gəlin görək, bugünkü dərsimizdə biz hansı bacarıqları formalaşdıracaq? Əziz şagirdlər, əvvəlcə onu qeyd edim ki, siz ibtidai siniflərdə tez-tez mətnlərlə işləyərkən atalar sözlərinə rast gəlmişsiniz. Hətta bizim elə ağıllı balalarımız olub ki, onlar mətndəki əsas fikri atalar sözləri ilə ifadə ediblər. Və yaxud da onlar verilmiş atalar sözünü mətnlə əlaqələndiriblər. Bugünkü ilk işimiz də elə məhz bu olacaq. Biz verilmiş atalar sözünü mətnin məzmunu ilə əlaqələndirəcəyik. Eyni zamanda biz mətndəki fikrin həqiqi yoxsa məcazi mənada olduğunu sizinlə birlikdə müəyyənləşdirəcəyik. Həmçinin biz mətndə deyilişi və yazılışı fərqli olan sözləri birlikdə orfoepik normalara uyğun şəkildə tələffüz edəcəyik. Samit səslərin növlərini fərqləndirib, ki samitinin müxtəlif məqamlarda müxtəlif səslər ifadə etdiyini birlikdə müəyyənləşdirəcəyik. Hazırsınızsa başlayaq. Əziz uşaqlar, gəlin əvvəlcə belə bir suala cavab verək. Dostlar gündə tanınar atalar sözünü necə izah edərdiniz? Gəlin əvvəlcə monitorda verilmiş bu atalar sözünə baxaq. Dar gün görürük ki, qırmızı hərflərlə verilmişdir. Sizcə dar gün hansı mənanı ifadə edir? Gəlin əvvəlcə baxaq görək, dar sözünün leksik mənası nədir? Bəli uşaqlar, dar sözünün leksik mənası kiçik, ensiz, sıxıcı mənalarını verir. Lakin görək bu cümlədə həmin mənada işlənibdirmi? Dost dar gündə tanınar, dost kiçik gündə tanınar və yaxud da dost ensiz gündə tanınar mənaları bu atalar sözünə uyğun gəlmir. Uşaqlar ona görə ki, bu cümlədə dar gün məcazi mənada işlənir. Bəli, dar gün çətin gün mənasını ifadə edir uşaqlar. Dara düşmək də elə çətinə düşmək mənasını verir. Uşaqlar, gəlin görək. Dost dar gündə tanınar deyən atalarımız bizə bununla hansı fikri çatdırmaq istəyir? Bəli uşaqlar, onlar demək istəyir ki, çətin, əziyyətli günümüzdə əgər bizim yanımızda dostumuz varsa, onda biz onu əsl dost adlandıra bilərik. Uşaqlar, gəlin desə bu atalar sözünü yeni keçdiyiniz əsl dost mətni ilə əlaqələndirək. Yəqin ki, bu mətni hər biriniz oxumusunuz. Orada Leyla ilə Vasifin dostluğuna şahid olmusunuz. Sizcə Vasifi əsl dost adlandıra bilərik? Məncə adlandıra bilərik. Çünki Vasif Leylanın çətinə düşdüyünü fikirləşərək, qorxmadan, çəkinmədən onu xilas etməyə çalışır. Elə bu səbəbdən biz Vasifi əsl dost adlandıra bilərik. Uşaqlar, mətnin sonunda biz görürük ki, Mərdan əmi Vasif haqqında belə bir fikir söylüyor. Onunla kəşfiyyata da getmək olar. Sizcə bu fikirlə Mərdan əmi nə demək istəyir? Uşaqlar, onu biləsiniz ki, kəşfiyyata getmək ifadəsini sədaqətli dostlar haqqında deyirlər. Çünki kəşfiyyata gedərkən əsgərlər düşmən tərəfə keçirlər və bu zaman insanın yanında sədaqətli, cəsarətli, onu dar zamanda tək qoymayan insanlar olmalıdır. Və bu səbəbdən də insanlar kəşfiyyata gedərkən onlar üçün sədaqətli, cəsarətli və iradəli şəxslərin yanlarında getməyi əsasdır. Bu səbəbdən də Mərdan əmi Vasif üçün belə bir fikri irəli sürür. Çünki Vasif çətin, dar anlarda öz dostlarını heç vaxt yalnız buraxmaz. Uşaqlar, gəlin isə növbəti tapşırıqlarımızı icra edək. Bu, dil qaydalarımız üzrə verilən tapşırıqlardır. Mətndən götürülmüş aşağıdakı sözləri orfoepik normalara uyğun tələffüz etməliyik. Siz də mənimlə bərabər bu sözləri tələffüz etməyə çalışın. Mətnimizdə dostluq sözü var uşaqlar, görürsünüz. Dostluq, dostluq şəklində tələffüz olunur. Biz əvvəlki dərsimizdə sizlə Qı Samitinin sonda fərqli tələffüsündən danışmışdıq və bu zamanda görürük ki, Qı Samiti X kimi tələffüs olunur. Burada bu sözdə T Samiti də düşmüşdür. Deməli, biz fonetik hadisələri sizlə ibtidai siniflərdə keçmişik və siz bilirsiniz ki, fonetik hadisələr səs düşümü, səs artımı, səs dəyişməsi və səs uzanması olmaqla dörd yerə bölünür. Və bu sözdə səs dəyişməsi və səs düşümü hadisəsi baş vermişdir. Uşaqlar, gəlin isə ikinci sözümüzə baxaq. Bu, yaşayırdılar sözüdür. Yaşayırdılar yazılır, yaşayırdılar deyilir. Uşaqlar, gəlin indi isə sizinlə birlikdə ikinci sözümüzü tələffüz etməyə çalışaq. Yaşayırdılar yazılır, yaşayırdılar deyilir. Görək, burada nə dəyişiklik baş verdi? Sözdəki A saiti I səsinə keçmişdir. Bunu biz sizinlə keçən dəfə də təkrar edəndə xatırladıq ki, əgər sözün A, Ə saitləri ilə bitərsə, ona Y bitişdirici samiti ilə şəkilçi artırıldıqda, o zaman A saiti I saitinə, Ə saiti isə I saitinə keçəcəkdir. Ona görə yaşayırdılar yazılır, yaşayırdılar deyilir.
Növbəti sözümüzə baxaq. Müxtəlif yazılır, müxtəlif deyilir. Uşaqlar, burada da səs dəyişməsi baş verdi. T kar samiti, D cingiltili samitinə keçmişdir. Biz ibtidai siniflərdən bilirik ki, iki kar samit yanaşı işləndikdə bəzi hallarda ikinci kar samit cingiltiliyə keçir. Növbəti sözümüzə baxaq. Bu səs soraq sözüdür. Səs soraq yazılır, səs soraq deyilir. Yenə də q samitinin tələffüzü ilə bağlıdır bu dəyişiklik. Sözün sonunda q samiti x səsini ifadə edir. Növbəti sözümüzə baxaq. Bu söz yaxınlaşdı sözüdür. Yaxınlaşdı yazılır, yaxınlaşdı deyilir. Burada da l samiti n samitinə keçmişdi ki, bunu da biz ötən dərsimizdə sizinlə təkrar elədik ki, l ilə başlayan şəkilçilər əsasən tələffüzdə fərqli məqamlar yaradır. Uşaqlar, gəlin indi isə dil qaydamız olan samit səslər haqqında danışaq. Biz ötən dərsimizdə sizinlə sait səslər haqqında danışırıq. Və bir də ümumiləşdirərək demək istəyirəm ki, danışıq səsləri danışarkən ifadə etdiyimiz səslərdir. Danışıq səsləri ağız boşluğunda hava axınının maneəni keçib keçməməsindən asılı olaraq iki yerə bölünür. Bunlar sait səslər və samit səslərdir. Biz ötən dərsimizdə sizinlə sait səslər haqqında geniş məlumata sahib olduq. Bugün isə dərsimizdə samitlər haqqında məlumata sahib olacağıq. Uşaqlar, mən əminəm ki, hər biriniz samit səslər haqqında kifayət qədər məlumat bilirsiniz. Amma bu dərsimizdə bir az da sizinlə onları təkrarlayacaq. Uşaqlar, samitlər haqqında biz nə bilirik? Bilirik ki, dilimizdə 25 samit səs var. Onların 23-ü hərflə ifadə olunur. Bəli, 2 samit səsimizin isə yazıda şərti işarəsi yoxdur. Biz bunlar haqqında da sizinlə bugün danışacağıq. Uşaqlar, samit səslər özləri də səs tellərinin iştirakına görə iki yerə bölünür. Kar samitlər və cingiltili samitlər. Gəlin, Venn diaqramında kar və cingiltili samitlərin oxşar və fərqli xüsusiyyətlərinə diqqət yetirək. Kar samitlərdə uşaqlar səs telləri iştirak etmir, təkcə küldən yaranır. Uşaqlar kar samitləri tələffüz edərkən ağız boşluğunda hava axını daha çox olur. Məsələn, hər hansı bir kar samiti tələffüz edək, məsələn, bu zaman siz əlinizdən istifadə edə bilərsiniz həmin hava axını hiss etmək üçün. Məsələn, deyirik p. Siz də mənimlə bərabər tələffüz edin və bunu şahid olacaqsınız. P, t, s. Bu zaman görəcəksiniz ki, əlimizə hava axını toxunur. Lakin cingiltili samitlərin tələffüzündə havanın bu qədər çox olduğunu biz hiss etmirik. Məsələn, tələffüz edək. B, D. Bu zaman görürük ki, kar samitlərə nisbətən əlimizə hava axını az təsir edir. Biz bunu müxtəlif samitlərin üzərində yoxlaya bilərik. Cingiltili samitlərlə bağlı isə onu demək istəyirəm ki, cingiltili samitlərdə səs telləri iştirak edir. Əsasən küy və avazdan yaradır. Yəni, küy deyəndə, yəni hava axını təbii ki, cingiltili samitlərin yaranmasında da iştirak edir, lakin nisbətən, kar samitlərə nisbətən az iştirak edir. Kar və cingiltili samitlərin oxşar cəhətlərinə gəldikdə isə deyə bilərik ki, hər ikisi danışıq səsləridir, hər ikisi danışıq üzvlərimiz vasitəsilə yaranır və hər ikisi ağız boşluğunda müxtəlif maneələrə rast gəlir. Uşaqlar, gəlin indi isə təkrar olaraq biz cingiltili və kar samitlərə qayıdaq. Cingiltili samit səslər dilimizdə 14, kar samit səslərin sayı isə 11-dir. Bəli, lövhədən də görürsüz, hər biri cingiltili və kar samitlərin hər biri qarşılıq yaradır. Yəni b səsinə ən çox bənzəyən səs onun qarşılığı adlanır. B, p, q, k, v, f, g, x və s. Yəqin ki, hər biriniz cingiltili samitlərin kar qarşılığını tapa bilirsiniz. Kar samitlərində cingiltili qarşılığını. Lakin cədvəlin sonunda görəcəyik ki, orada bəzi samitlər var ki, onların qarşılığı verilməyib. Bu samitlər hansılardır? Bəli, L, M, N, R samitlərinin kar qarşılığı yoxdur. H samitinin isə cingiltili qarşılığı yoxdur. Uşaqlar, bu arada da onu bildirmək istəyirəm ki, L, M, N, R samitləri həm də sonor samitlər adlanır. Sonor sözü ingilis sözüdür, musiqili, dəbdəbəli mənasını verir. Yəni, dilimizdə olan L, M, N, R samitləri musiqili samitlər adlanır. Gəlin isə növbəti tapşırığımıza baxaq. Bu tapşırığımız samit səslərin qarşılığını tapmaqla bağlıdır. Uşaqlar, gəlin birlikdə x samitinin qarşılığını tapmağa çalışaq. X kər samitinin cingiltili qarşılığı x olacaq. Afərin uşaqlar, növbəti səsimiz v səsidir. V-nın qarşılığı hansı olacaq? F. Doğrudur uşaqlar. Burada l samiti var. L samitini biz bayaq qeyd etdik. Bu cingiltili samitdir. Onun kar qarşılığı olmadığı üçün
biz yaza bilmirik. G samitinin kar qarşılığı uşaqlar Q samitidir. Q sameti, G samitinin isə qarşılığı olacaq uşaqlar K. Uşaqlar sonuncu samitlərimizə fikir versək görərik ki, onlar bir-birinə çox bənzədir. Q və K samitləri. Uşaqlar sonuncu yazdığımız samitlərə fikir versək görərik ki, onların yazılışı bir-birinə çox bənzədir. Q və K samitləridir. Gəlin növbəti tapşırığımızı məhz Q samitin tələffüzü üzərində quraq. Baxaq görək, Q samiti müxtəlif məqamlarda hansı səsləri ifadə edə bilər? Gəlin səsləndirək. Kitab, kənd. Kitab, kənd. Deməli, burada Q samiti sözün əvvəlində işlənib və uşaqlar Q səsini verir. Kitab, kənd. Növbəti sözlərə baxaq. Tank, kosmos. Tank, kosmos. Bu zaman görürük ki, yazılışı eynidir, K samitinin yazılışı eynidir, lakin tələffüsü K şəklində oldu. Tank, kosmos. Növbəti sözlərə baxırıq. Ürək, mələk. Bəli, burada da yenə yazılış K hərfidir, lakin tələffüsü zamanı görürük ki, burada xışdırıq səsini ifadə edir. Ürək, mələk şəklində. Uşaqlar, dərsliklərinizdə Q samitinin 3 cür tələffüs forması haqqında sizə məlumat verilib. Mən də o əlavə olaraq onu bildirmək istəyirəm ki, Q samiti bəzən G kimi tələffüs oluna bilər. Bəs biz bu məqama harda rast gəlirik? Gəlin bir nümunə yazım. Məsələn, yazırıq 8. 8 yazılır. Biz buna necə deyəcəyik uşaqlar? 8. Bəli, bu məqamda Q samiti G səsinə keçə bilər. Yəni, qoşa işləndikdə ikinci Q samiti G səsinə keçə bilər. Uşaqlar, gəlin növbəti tapşırığımızı icra edək. Verilmiş sözləri müvafiq söz sıralarına əlavə edin. Sözlərimiz bunlardır. Təklif, kosmos, məkan, şəkil, çiçək, kostyum. Uşaqlar, bu tapşırığı icra etməklə biz əvvəlki qaydanı necə mənimsədiyimizi görəcəyik. Tapşırığımız belədir. Verilmiş sözləri müvafiq söz sıralarına əlavə edin. Sözlərimiz təklif, kosmos, məkan, şəkil, çiçək və kostyum sözləridir. Gəlin birinci bənddəki sözlərə baxaq. Şərik və ləkə sözləridir. Bu sözlərdəki K samiti necə tələffüz olunur? Şərik, ləkə. Bəli, K səsini ifadə edir. İkinciyə baxırıq. Kapitan, mikrob. Burada yazılan Q samiti K səsini ifadə edir. Məktəb və ürək sözləri. Burada isə görürük ki, Q hərfi xışdırıq səsini ifadə edir. Gəlin görək, bu sözlər hansı cərgəyə uyğun gəlir. Uşaqlar, birinci sözümüz təklif sözüdür. Gəlin birlikdə tələffüz etməyə çalışaq. Təklif. Bəli, görürük ki, təklif sözündəki Q samiti xışdırıq kimi tələffüz olunur. Ona görə də onu uyğun cərgəyə yazırıq. Siz də mənimlə bərabər dəftərlərinizdə bu sözləri qeyd edə bilərsiniz. Növbəti sözümüz kosmos sözüdür. Kosmos, gördük ki, buradakı Q samiti K kimi tələffüz olundu. Ona görə də onu ikinci cərgəyə yaza bilərik. Kosmos. Növbəti sözümüz məkan. Gördük ki, Q hərfi ilə Q səsini ifadə etdi. Ona görə də onu uyğun xanaya yazırıq. Məkan. Şəkil. Elə eyni ilə davam edirik. Şəkil. Q səsini ifadə edir. Çiçək. Çiçək sözündə görürük uşaqlar. Xışdırıq səsini ifadə etdi Q hərfi. Çiçək. Və ən sonuncu sözümüz kostyum sözüdür. Kostyum sözündəki Q hərfi K səsini ifadə etdiyi üçün onu da ikinci cərgəyə yaza bilərik. Uşaqlar, bu qayda ilə siz dəftərinizdəki tapşırıqları da yerinə yetirə bilərsiniz. Tapşırığımız isə belədir. Sevdiyiniz hər hansı bir bədii əsərdə Q samitinin işləndiyi sözləri seçin və həmin sözlərdə Q samiti hansı səsləri ifadə edib onlara diqqət yetirin və həmin sözlərin tələffüz formasını dəftərinizdə qeyd edin. Sağ olun, gələn dərsimizə dək. Hello dear students, welcome to my class. Today we are going to cover the unit Meet the Bookstars. Let's learn together. In this unit we are going to learn about the adverbs of frequencies. Sometimes in English conversations you need to explain how often you do things. So in such situation the adverbs of frequency will help you. Let's look at these questions. Sometimes people can ask these questions to you. Do you often eat at a restaurant? How often do you travel abroad?
How often do you visit your grandparents? So to answer to such questions, we need to know the adverbs of frequencies. I'm going to show you what they are. Look at this chart, pay attention. Sometimes we do some actions for 100%, so we do it all the time. And some actions are there that we do almost never, so almost 0%. Are you ready to see some examples of adverbs of frequency? Let's see together. So we use always for the actions that we do all the time, 100%. Next one is usually and often. I want to explain them together. Usually and often means that we do an action many times. Next is sometimes. We use sometimes to explain the actions that we do less often, not many times. And we use never for the actions that we almost never do. We don't do them at all. For example, let's make some examples. I always brush my teeth in the morning. I usually get up at 8 o'clock. We often go to the restaurant. I sometimes go swimming. And for never, I never drink cold water. By these examples, I want to show you the usage of the adverbs of frequency. Let's see where we put them in sentences. For example, in the first sentence, they often take. Remember, please, adverbs of frequency usually come between the subject and the verb. Okay? They is the subject of our sentence and take is the verb. So we put it in between. They often take their dog for a walk. We sometimes eat dinner at a restaurant. I usually visit my grandparents on Sundays. Also, it is possible that we put them at the beginning or at the end of the sentences. Like, we can use it at the end of the sentence like this, or at the beginning like this. Now I'll show you the full sentences. Let's read these sentences. They take their dog for a walk often. Sometimes we eat dinner at a restaurant. Usually I visit my grandparents on Sundays. So as you see, dear students, we can use them in the beginning of the sentence, in the middle, or in the end. All these are correct. Okay? Now, in your books, we have an exercise. We need to do it together. We are given some activities and some people. We have to identify who does which action, okay? So we will read the pieces by some students and fill in this table. Open your books, please. Let's read about Shams. Hello, I'm Shams. I am sometimes tired after school, but I always read books at home. I love it. My favorite book is Matilda by Roald Dahl. I'm in my school swimming and basketball teams. I like cartoons too. I never watch them at home. I always watch them at the cinema. My favorite cartoon is King Lion. And now we are going to go back to our table and see which activities does Shams do. Okay? Does different sports at school. Yeah, now let's see which activities does Shams do. Okay? Does different sports at school. Yes, if you remember, she mentioned basketball and swimming, yes? So, Shams does different sports at school. And usually buys new things, no. Sometimes watches films, often goes out of the city. Likes books, I think this is Shams. Remember, she said that she likes reading books. Okay, let's look at the next student. His name is Yahya. Let's read. Hello, I'm Yahya. I have a bike. It's my father's present for my 10th birthday. I like riding bike after school. I often go to the park with my friends and we ride bicycles in a group. We spend 1 or 2 hours in the park. We have a lot of fun together. Now that we read about Yahya, we need to go back to the table again and find which activities Yahya does. So, usually buys new things? No. I think this is the answer. He goes to the park with his friends. And the next student is Murat. Let's read what Murat says. Hello, I'm Murat. My family has a small house in the countryside.
and we often go there on holidays. We keep horses on the farm. I like horses. I ride Grat there. This is the name of my favorite horse. Grat is always happy when we play together. And now, again, let's go back to our exercise and complete the table about Murat. So, dear students, look at these activities. Which ones do you think Murat does? Let's find together. He often goes out of the city. How do we know that, dear students? In Murat's writing, we saw a word, countryside. Countryside means out of the city, okay? Countryside means village, farm area, so out of city. So this is the true answer about Murat. And now let's read about Leyla. Hello, I'm Leyla. I often spend my free time in the city center with my friends. I usually do shopping, but my friends don't like it. Sometimes we go to the cinema. We love it. It's fun to watch films with friends. So let's go to the table again and see here. As you read, Leyla likes shopping, which means buying new things, yes. Also, sometimes she watches films with her friends. This is also about Leyla, okay? This way we must complete such kind of exercises in our books. Finally, I want to give you your homework. Please do exercise 4 and 5 in your book. That's all for today. I'll see you next time. Take care. Salam uşaqlar. Bu il ərzində biz sizlən dekorativ tətbiqi sənətlə məşğul olacaq. Onun haqqında mövzular danışacaq və dekorativ tətbiqi sənətin növlərini təsvir edəcəyik. Keçən dərsi biz sizlən təsviri incisənətin növlərini təkrarladıq. Bildiyiniz kimi bu rəngkarlıq, qrafika, dekorativ tətbiqi sənət, heykəltaraşlıq və deməli, memarlıqdır. Bunlar əsas növləridir təsvir incisənətin. Tətbiqi sənətin əsas növlərindən biri olan dulusçuluqdan başlamaq istəyərdim. Dulusçuluq, bildiyiniz kimi insan ilk ləpirlərini basanda gilin bərkiməyini görərək başlayır ondan istədiyi formada fiqurlar yapmağa. Beləliklə, həm dulusçuluq yaranıb, həm də ki, heykəltaraşlığın ilk nümunələri yaranıb. Bundan sonra xalçaçılıq. Xalçaçılıq Azərbaycanın ən qədim növlərindən biridir. Uşaqlar, ümumiyyətlə, əsasən yundan toxunur. Müasir dövrdə yunu əvəz edən sintetik materiallar da icad olunur. Nənələrimiz qədim zamanlardan toxuculuqla məşğul olub. Bildiyiniz kimi, o vaxt fabriklər yox idi, ancaq əllə geyimlər toxunardı. Vitraj. Vitraj, məsəl üçün, rəngli şişələrin kəsilməyi vasitəsilə düzənən sənət əsərləridir. O pəncərlərdə istifadə olunur və müxtəlif memarlıq abidələrini bəzəmək üçün məhz vitrajı istifadə edirlər. Zərgərlik. Zərgərlik, bildiyiniz kimi, qadınlar qədim zamandan özlərini bəzəməyi seviblər uşaqlar. Məhz zərgərlik nümunələri qadınların məncə ən sevdiyi əşyalardır. Qədim zamanlardan qadınlar həm boş vaxtları çox olduğuna görə, həm də ki, ümumiyyətlə, gözəlliyi daha çox şərq aləmi sevdiyinə görə, onlar paltarları həmişə bəzəyərdilər. Müasir dövrümüzdə bu bədii tikmə növləri yenidən geri qayıdıb, yəni dəbə qayıdıb. Müasir dövrümüzdə gəlin paltarları və müxtəlif, məsəl üçün, hər hansı bir tədbirə giyinəcəyimiz paltarları bəzəyirik. Metaldan döymələr həmçinin dekorativ tətbiqi sənətin növüdür. Mən sizə ümumiyyətlə əsas daha çox yayılmış növlərini göstərdim dekorativ tətbiqi sənətin. Bugünləri isə məhz dulusçuluğa müraciət etmək istərdim və dulusçuluqdan bir nümunə olan dolçanı təsvir etmək istərdim. İndi isə dolça çəkməyin sadə qaydalarını sizə göstərirəm. Çünki rəsim çəkəndə mütləq mərhələlərlə çəkmək lazımdır. Birinci rəsmi çəkəndə, mən vərəqdə sizə göstərmişəm, amma qaydasını burada göstərəcəm. Vərəqi uzununa qoyursunuz. Yəni, ona görə mən sizə iki tərəfdən xət çəkirəm. Vərəqin uzununa qoyaq. Ortadan nazik bir xət çəkirik.
Bu köməkçi xətlərdir. Bunların hamısı silinəcək. Ona görə çalışın ki, çox qalın çəkməyin. Aşağıdan horizontal xətt çəkirik. Baş hissədən hansı məsafədə dolçamızın ağız hissəsi yerləşəcək? Bir dənə xətt çəkirik. Və dolçamızın boğaz hissəsi harada qurtaracaq? Onu qeyd edirik. Elə bil, yarıdan biraz yuxarıda. Və dolçanın aşağı hissəsinin ən enli olan yerini qeyd edirik. Və ondan sonra başlayırıq ölçülərə. Bir tərəfi çəkəndən sonra uşaqlar, mən dolçamın ağzını biraz nazik uzun eləmək istəyirəm. Və belə formada birləşdirirəm. Bunu çəkəndən sonra hər bir horizontal xətt üzərində olan parçanı ölçərək bu birisi tərəfdə qeyd edirəm. Ölçərək bu birisi tərəfdə qeyd edirəm. Gördüyünüz kimi ölçürəm və qeyd edirəm. Bunu qələm vasitəsindən də etmək olar. Ölçürük ortadan və bu birisi tərəfdə qeyd edirik. Sonra isə həmin nöqtələri birləşdiririk. Artıq xətləri sonra siləcəyik. Ona görə narahatçılığa gərək yoxdur. Ola bilər, mən yandan çəkdiyimə görə biraz əyrilik baş verib. Və sonra pozanı götürüb əyri xətlərimizi düzəldirik. İndi isə uşaqlar, dolçamıza forma vermək vaxtı gəldi. Forma verməyə görə dolçanın ağız hissəsinə aval çəkirik. Və dolça belə üçbucaq formasında olmadığına görə mən onun kənarlarının mayili hissələrini göstərirəm. Və artıq dolçam hazır olduqdan sonra artıq xətləri silirəm. Və keçirik rəngləməyə. Rəngləyən zaman dolçanın üzərinə bəzək də verə bilərsiniz, naxış da verə bilərsiniz. Bu, sizin öz arzunuzla ola bilər. Naxışlar da müxtəlif formada ola bilər. Əvvəldən cizgi çəkərək onun üzərinə Məsəl üçün, sadə belə naxışlar da verə bilərik. Mütləq, hər hansı bir natürmort çəkirsinizsə, cansı əşyanı təsvir edirsinizsə, onu hər hansı bir müstəvin üzərində olduğunu göstərmək lazımdır. İndi isə keçirik rənglərə uşaqlar. Pastel qələmlərdən istifadə edəcəm. Bunun üçün neynirəm? Məsəl üçün, dolça ümumiyyətlə əsasən gildən olur. Gildən olduğuna görə narıncının qəhvəyə çalan rəngindən Daha çox istifadə edəcəyim bu günləri və bir az tünd tonunu götürərək kənar hissələrini rəngləyirəm. Mən elə çəkəcəyim ki, işıq ortadan, mərkəz hissəsindən düşür. İndi isə bir az açıq tonu götürərək Kənar hissələr rəng verirəm. Daha açıq tonu götürürəm və mərkəzi hissəsini rəngləyirəm. Daha parlaq rənglə. Sonra isə barmağımla biraz onlara yayıram və dolçanın Boğaz hissəsinin yuxarı hissəsini, uşaqlar, boğazdan yuxarı, yəni iç daxili hissəsini tünd rənglə göstərəcəm. Çünki onun bu hissəsi seçilsin. Çünki ora kölgə düşmür. Gördüyünüz kimi. İndi dolçanın üstündə bəzək vermək istəyirsinizsə, bu sizin... Arzunuzdan ola bilər. Müxtəlif bəzəklər çəkə bilərsiniz. İbtidai dövrdən tutmuş müasir dövrə qədər insan öz fantaziyasından istədiyi naxışları dolçaların üzərinə çəkib. Bunu çəkəndən sonra biz indi masamızı təsvir edirik. Yüngül formada təsvir edəcək. Orada dəqiqliyə ehtiyac yoxdur bir xətt köməyi ilə. İstədiyiniz rəngdə masanı təsvir edə bilərsiniz. Bu sizin arzunuzla ola bilər. Mən məsəl üçün açıq rəngdə istəyirəm vermək. Amma ki, gəlib çatanda dolçanın alt hissəsinə
mütləq bir tərəfdən kölgə verməliyik. Bu kölgə üçünsə mən biraz soyuq rəngi istifadə edirəm. Soyuq rəng üçün qəhvəyini götürürəm, amma qəhvənin üstünə biraz mavilik də qatacağam. Qəhvəyə biraz uşaqlar sizə qəribə gəlsə də mavi ton qatacağam. Çünki kölgədə həmişə soyuq rəng istifadə olunur. Və divara istədiyiniz tonu verə bilərsiniz. Yenə də bu sizin arzunuzdan ola bilər. Mən açıq yaşıl ton verirəm. Və uşaqlar, rəsmimi belə tamamlayıram. Yüngül formada az müddətdə çəkdiyimiz rəsmimiz bu qədər. Rəsmi çəkəndə çalışın ki, mütləq işıq kölgəyə fikir verəsiniz. Rəsim öyrənəndə mütləq bunu bilmək və öyrənmək lazımdır. Bugünkü dərsimiz bu qədər uşaqlar. Biz bugünlər sizdən bir dolçanın natürmortunu çəkdik. Sağ olun, gələn dərslərimizə qədər.